Onun 17-ci fəsildən başlayıram. Lutun İbrahimdan ayrılması. İbrahim arvadı və sahib olduğu bütün şeylə birlikdə Misridən çıxıb Neqev torpağına getdi. Lut da onunla idi. İbrahim çox varlandı. Onun çoxlu sürüsü və qızıl gümüşü oldu. Neqevdən çıxıb bir yerdən o bir yerə kəsərək Betelə qədər Betel və Ai şəhər arasında əvvəla çadır qurduğu yerə getdi. İbrahim o vaxt düzəltdiyi qurbanlığın yanad çatdı və orada Rəbbin adını çağırdı. İbrahimlə birlikdə olan Lutun da qoyun, keçisi, malqarası və sadırları var idi. Yəni bu pillədə yaşamaq üçün yer onlara darlıq elədi. Çünki onların malı çox idi və birlikdə qala bilməzdilər. İbrahimin sürülərinin çobanları ilə Lutun sürülərinin çobanları arasında mübahisə düşdü. O vaxt bu torpaqda kənarlar və perəzlər yaşardı. İbrahim Luta dedi: "Qoy ə, mənimlə Sən və çobanların, çobanlarla çobanların arasında mübahisə olmasın, çünki biz qohumuq. Bütün torpaqlar gözün önündə deyilmi? Cəlayla, əgər sən sağa getsəsən, mən sağa gedəcəm. Sən sağa getsəsən, mən sola gedəcəm. Lut başını qaldırıb Yordan çanın kənardakı düzənləri gördü. O vaxt bu, bu yer misli torpaq kimi bütünlükdə sonra qədər suvarılıdı və Rəbbim bağ kimi idi. Rəbb hələ Sodom və Homoranı məfi etməmişdi. Lut ösünə Yordan çanın kənarındakı düzənlərsiz o şərqə tərəf hərəkət etdi. Beləcə onlar bir-birindən ayrıldı. İbrahim Kənan topana qaldı. Lut isə düzəynətdəki şəhərlərdə yaşamağa başladı. Və sərdəməyə qədər öz sadərlərlə orada. Solumun əhalisi çox pozon idi və Rəbbə qarşı çox günah edirdi. 13-cü ayədə dayanıram, 13-cü ayədə. Yəni İbrahim əziz bacı dediyim kimi ata Allahan və yaxud isə məsih. In. Sonra hər bir imanın surəti, yəni İbrahimə buluta baxanda hər kəs salih salihdə. Amma bulutun Məsələn yazır ki, İbrahimin hər ikisinin yanında heyvanları, malqarası soxanı vardır. Yəni heyvanlar da bütün malqara da bunlar hamısı insanların surətidir. Bu qədər sabit Biblada. Allahın xalqı, xalqının yanada çoxalmasını gö göstərir. Həm də ki, bilisiz burada yəni məcazi hekayələr də hamısı. Lut İbrahim Allahın xalqının, yəni İsrarın surətidirsə, Lut artıq Səməti surətidə, kilsənin surətidə, məsələn, Lut ondan ayrılır, ondan ondan ayrılır, ayrılır artıq. Gələcəkdə məsələn, kilsə yaranır, kilsə də ki, İsrail xalqına yaranır, da xilas olar vaxtsasına Allahın. Mücənn təbəyən İsrail oğulları olub. A, yəni burada artıq Lut İbrahim İsrailin Lut daçı, yəni bir xristianlığın surətidir. Onun ayrılmasını görsə. Yenidə sözəmin əhəmiyyəti çox pozuldu, amma biz də dünyada yaşayırıq. Məsələn, qünəkkar insanların içində 14-cü aydan belə başdı. Lut İbramdan ayrıldıqdan sonra Rəbb İbrama dedi: "Başını qaldır dayandığın yerdən şimala, cənuba, şərqə və qərbə tərəf bax. Gördüyün bütün torpaqları əbədi olaraq sənə ver və nəslinə verəcəm. Nəslinin yerin tozu qədər çoğalacaqam. Əgər bir nəfər yerin tonu saya bilərsə, sənin nəslin də saybılar." qorbu torpağı uzunluğuna və eninə dolaş. Çünki mən onu sənə verirəm. İbrahim sadrına götürdü və gedib Xevronda olan marmar panın yanında məscidə saldı. O burada Rəbbə qurban yatdı, zattı.